Yaponya xəstəxanaları arasında olan araşdırma nəyə göstərmişdi? Burada 26 ekmosipər edilən xəstəxana daxil edilib və 20 ekmosipər edilməyən xəstəxana daxil edilib və buradakı araşdırma nəticəsi olaraq 4 dəfə ekmosipər edilən xəstəxanalarda yaşamda qalma müddəti daha yüksək olmuşdu. 4 dəfə daha yüksək olmuşdu. Beynimizdə bir yaddaş olaraq qalmasını istədim bunun. Əgər bir xəstə gəlibsə, yeni doğandırsa, respirator xəstəliyi varsa, ekmosipərdən fayda görəcək qoşmağınız lazımdır. Əgər bir xəstə sepsisdən gəlibsə və tez aşkarlanıbsa, vaxtında müdaxilə edilərsə, orta dərəcədə yaxşı nəticə əldə olunacaq. Kardiyak arrest varsa, yəni kardiyak səbəbli bir arrest varsa, koronerlərdəki bir darlıq və ya bir aritmiya səbəbli varsa, bu da nəticələrin orta və ya sepsisdən daha yaxşı olduğunu göstərir. Ağciyər xəstəliyi ilə arrest varsa, yaxşı nəticə verir ekmosipiyar. Gastrointestinal bir xəstəlik varsa, bilməmiz lazım ki, bu gastrointestinal həm də multiorqan belə deyim, çatışmazlığı ilə bizim üzərimizə gəlir deyə nəticələri çox pisdir, xəstələr gecikmiş olur. Onkoloji xəstələrdə də bir arrest baş verərsə, bunların da nəticəsi pis olur. Arrestin baş verdiyi yer də önəmlidir. Çünki reanimasiyadan kənarda, yəni yoğun baxımdan kənarda baş verən arrestlər xəstəyə olunan CPR-ın keyfiyyəti və ECMO-ya qədər olan müddətə görə yaşamda qalmağa təsir edir. Şəkildə də gördüyünüz kimi, yoğun baxım mühitində tez bir zamanda xəstəni intubasiya eləmək olar, tez bir zamanda Tİ etmək olar, tez bir zamanda damar yolu yoxdursa əlavə bir damar yolu qoymaq olar, femoral ven və arter kanülasiyası etmək olar və düzgün bir şəkildə CPR etmək olar. Və buna görə də ortada qeyd etdiyim kimi, acil odalarda olanlar və reanimasiyaya doğru getdikcə xəstələrin yaşamda qalması, həyatda qalması daha da artır. Bir çox mərkəzin bu qədər təcrübəyə sahib olmasının səbəbi onlar xəstəsiz dəfələrlə məşq etməsidir. Dəfələrlə məşq etdikdən sonra onlar komanda şəklində həmin çəkilmiş videolara baxıb kimin harda səhv etdiyi, kimin niyə səhv etdiyi və bu səhvi necə düzəldə bildiyi haqqında müzakirələr aparmasıdır. Bu həm pediatrik xəstələrdə, həm də yetişkin xəstələrdə aparılır. Xüsusi vurğulamaq istədiyimiz xəstəxana xarici ekmosipiyarlardır və əslində belə deyim sizə, hər kəsin gələcək arzusu bunların daha da araşdırılıb və xəstəxana xarici ölümlərin azaldılmasıdır. Bu slaydı tərcümə etmədim, çünki iki cümlə var. Birinci komandalar, birinci növ xəstəxanalar, onlar xəstəni tez transport edib acilə çatdırmaqdır. İkinci xəstəxanalar isə onlar xəstəxananın xaricində baş vermiş arrestlərdə o yerə gedib, o yerdə xəstəni ECMO-ya qoşmaq istəyirlər və ECMO-ya qoşduqdan sonra xəstəxanaya gətirmək istəyirlər və ona görə də adı orada qal və müalicə elədi. Və buna misal olaraq artıq Parisdə həm məşqlər sırasında, həm baş verən belə deyim sizə, hadisələr nəticəsində sol aşağıda gördüyünüz, məsələn, Louvre Muzeyində baş verən bir ECMO-CPR müdaxiləsidir. Hətta binanın başında belə, supermarketlərdə belə bu müdaxiləni etməyə çalışırlar. Düzdür, xəstələrin çoxusu yaşamını itirir, amma düşünürlər ki, bu araşdırmaları apardıqca həm pediatrik, həm yetişkinlərdə daha çox irəliləyiş əldə edəcəklər. Ümumiyyətlə isə out of hospital, yəni xəstəxanadan xarici arrestlərin sağ qalma faizi 12%-30% arasında dəyişir. Parisdə artıq bunun kursları keçirilir xəstəxanalara və istənilən bir yerdə, alışılmadıq bir yerdə ECMO-nu qoşub xəstəni elə transfer etmək səyləri göstərilir 2019-2020-ci illərdə. ECMO niyə bahalıdır? Birinci, avadanlığın qiyməti bahadır. ECMO-nun kanüllərin qiyməti bahadır.
Eğer ki ECMO kanülünde bir narahatsızlık olarsa, bir tromb yaranarsa, bayağı size gösterdiğim oksigenatorlarda bir problem yaranarsa, onun mütləq değiştirilmesi lazımdı. Bu həqiqətən büyük bir maliyyətdir. Yəni, okuduğum qədəriyle 5000, 10000 günə dollar xərc tələb edə bilər. Ekibin maliyyəti önəmlidir. Ve her defa ECMO olan müddette bir perfüzyonist nöbeye kalmalıdır. Tibb bacıları bilirsiniz ki çok əziyyətli bir işdir. Bunun hastanın başında kalmalıdırlar. ECMO'da kalacak müddet de onun bahalı olup olmayacağını təmin edir. Ve ECMO'nun həcmi, yani necə deyim size, hansı kanülasiyadan istifadə olunub, belki mərkəzi kanülasiyadan istifadə olunubsa, o femoral kanülasiyadan daha büyük həcmli işler tələb edir. Nəticə olarak pediatrik vakalarda eğer ki CPR 10 dəqiqədən artıq olarsa, xəstəxana daxilində ECMO CPR tercih edilir. Pediatrik xəstələrdə ECMO CPR ile müdaxilə edildikdə 40% hayatta kalma olur. Adi CPR'a nisbətən ECMO CPR qəbul edənlərin 6 ay sağ qalma müddəti daha artıq olur. ECMO CPR olunmuş xəstələr daha yaxşı nevroloji nəticəyə sahib olur. Həyat əlamətləri varsa ECMO CPR düşünməliyik xəstədə. Əgər ki aşağı axın zamanını nəzərə alacaq isə, aşağı axın zamanı qısa olubsa bu xəstədə ECMO CPR-ı düşünmək lazımdır. Ventrikulyar fibrilasiya, ventrikulyar taxikardiya davam edirsə, inatcasına davam edirsə ECMO CPR-ı düşünmək lazımdır. Komplikasiyonları öncədən öngörmək lazımdır və onun olmaması üçün əlimizdən gələni etməliyik. Davamlı məşq etdirmək lazımdır komandanı və daha müddəti qısa tutmaq lazımdır. Ümumiyyətlə, diqqətiniz üçün təşəkkür edirəm və belə yeni bir mövzudur. İstəyərik ki, Azərbaycanda da hər bir xəstəxanada belə bir texnologiya olmuş olsun. Və sonda bu şəxsi sizə niyə təqdim edirəm? Bu şəxs hipertrofik kardiomiopatisi olan bir xəstədir. Gənc yaşlarında ICD qoyulub, implantable kardiyodefibrilator qoyulub. 4 dəfə arrest yaşayıb bu xəstə və 4 dəfə də sağ çıxıb. Bir dəfə ürək transplantasiyası olunduqdan sonra kalp transplantasiyası sonrası bilirsiniz ki, uyuşmazlıq baş verib və xəstəni ECMO-ya qoşublar. Xəstə ECMO-dan da çıxıb və sonra 2 dəfə də kalp transplantasiyası əməliyyatı olub. Yəni sonuncu üçüncü ürəyi özündə daşıyır və hal-hazırda yəni Medtronic şirkətinin də danışmanlarından biridir. Yəni bu ECMO faydalıdır və ECMO-nu düzgün bir şəkildə tətbiq etsək, ileriki dönəmlərdə daha da artmış olacaq və təcrübə artdıqca da xəstələrdəki üzündəki gülüş daha da artmış olacaq. Təşəkkür edirəm. Sağ olun.